Bismillahirrahmanirrahim. Elhamdülillahi Muhammed, Allah, və səlatu və salamü alə nəbiynə Muhamməd əmmə ba'd. Allah təbāraka və təala-nın yanında insanın kəramətinin mizanı hardadır? Yəni kəramətin mizanı. Yəni Allah yanında hörmət, Allah yanında qiymətə necə nail olmaq olar? Deyir Allah təbāraka və təala: "İnna akramakum 'inda Allahi atqakum." Sizin Allah yanında ən hörmətliniz ondan ən çox qorxanınızdır. Sizin Allah yanınız Allah yanında hörmətiniz ən çox təqvalı olanınızdır. Yəni mizan, kəramətin mizanı təqvadadır. Hətta vallahi təqvanın əsəri e, insanın yuxusuna da təsir edir. Təqvanın əsəri insanın yuxusuna da təsir edir. Hişəm İbnü Hüssən, Rəhiməhullah, deyir ki, "Kəni ibnü Sirin yüsəlü an 100 rüya." İbnü Sirin-dən nə qədər yuxular haqqında soruşurdular. Yəni gəlib suallar verirdi insanlar, "falan yuxu gördüm, falan yuxu gördüm", 100-ə yaxın. Və deyir ki, heç birinə cavab vermirdi və deyir, cavab verəndə də nə deyirdi? İbnü Sirin, Rəhiməhullah, İbn Sirin deyir ki: İttaqilla vahsin fi'l-yaqza Allahdan qorx və oyaq olanda oyaq. Yəni yatmadığın halda yatmırsansan. Yəni oyaq halında itaat elə salih əməllər, fa innahu la yedurruka ma ra'eyta fi'n-nawm. Allahdan qorxub oyaq halında salih əməl etsən, yuxuda yatanda Yəni yuxuda nə görsən heç bir şey sənə zərər verməyəcək. Yəni bu təqvanın yuxuda da əsəridir. Yəni təqvanın əsəri nəcə oyaq vaxtı, yuxuda da əsəri var. Yəni insan təqvalı olsa oyaq vaxtı və əməllərini gözəlləşdirsə, yuxuda nə görürsə görsün, o ə, heç bir şey ona zərər verməyəcək. İbn Qayyim rahimehullah Allah tabaaraka ve taala zikr etmə haqqında çox gözəl sözlər deyir e, və hətta kitablarının birində buyurur ki, "Fezik rillah 100 fəide". Allahı zikr etməyin 100 və ya 100-dən daha çox faydası var. Və sayır orada, "Allahı zikr etmək e, Rəhmanı, yəni Allahı razı salır. Qoyutur idur şeytan, şeytanı insanlardan uzaqlaşdırır və həmçinin ruzunun e, gəlməsinə səbəbdir və həmçinin yurithu mahabbetullah" E, yani insanda Allah Allah ilə məhəbbəti əkir qəlbində və sayır orada sayır və sonra buyurur İbn Qayyim Rəhimullah: "Ən-duvaru'l-cennatu nəz-zikr." İbn Qayyim Rəhimullah. Cənnətdə olan evlər, diyarlar zikrlə inşa olunur. Zikrlə bina olunur. Fə izə əmsəkatiz-zakir aniz-zikr əmsəkatil-məlaikə anil-binā zikir edən zikirini saxladıqca mələklər də cənnətdə bina inşa etməyi saxlayır. Yəni cənnətdə binanın qurulması, binanın inşa olunması zikr edənin zikirlə asıldı. Zikirdən asılıbdı. Zikr etdikcə bina olunur. Zikri saxlasam mələklər də saxlayırlar. Və sonra İbn Qeyyim Rahiimullah buyurur ki, yəni bu zikrin Allahu əlemin yəni, ən böyük faydalarından Biri deyib İbn Kayyim kayd edir bunu və buyurur ki an kəsratu zikrullah amanan minan nifaq Allahı çox zikr etmək insanı münafiqlikdən əmin edir. Yəni ə, əksər hallarda, yəni çox böyük ehtimal, çox böyük ümid olunur ki Allahı çox zikr edəndə nifaq yoxdur. Çünki İbn Kayyim buyurur ki çünki münafiqlər az zikr edirlər. Və bu da onu göstərir ki, çox zikr etmək, necə Allah Taala deyir ki, onlar namaza təməlləcəsinə qalxır və çox az zikr edir Allahı. Və bundan da o, o nəticə çıxır ki, Allahı çox zikr edən münafiqlik, münafiqlikdən bir növ əmin olur. Və Allah Subhanəhu və təala istəyir ki bizi e, nifaqdan qorusun. Bismillahir-rahmanir-rahim. Və səlatu və salamun alə rasulillah. Amma ba'd. Ali ibn Hisham Rəhiməhullah buyurur ki, Bir gün deyir gördüm ki, Vaqi Vaqi Əhli Sünnə Mecma be alimlərindən olub. Məşhur Əhli Sünnə Mecma alimlərindəndir. Deyir ki, bir gün gördüm ki, Vaqi elm halqalarında, yəni elm məclislərində nə kitab gəzdirir, nə də dəftər. Yəni yazmırdı heç nə. Yəni elmi birbaşa hifsinə atırdı. Yaddaşına. Və deyir, bizim əzbərlədiyim, əzbərlədiyim, yəni əzbərlə bilmədiyimiz şeylər əzbərləyirdi. Yəni biz əzbərləmirik amma o əzbərləyir. Yəni hifsi o qədər iti idi. Yaddaşı güclüdür insanın. Və heyran olur. Və bir gün soruşur Dia Vakil. Ey Vakil. Nədə bunun səbəbi? Yəni sən nə edirsən ki, ə, sənin hifsin belə itidir. Yaddaşın güclüdür, nə edirsən? Vakil, Rəhiməhullah deyir ki, ona Ya Ali. Ey Ali. İn dallaltuka ala dawa'in nisyyan atamelu bihi. Mən sənə unutqanlığın, yəni yaddaşın zəif olmasını göstətsəm, yəni sənə bu barədə xəbər versəm, yəni insan niyə unutqan olur, hifzi zəif olur? Mən sənə bunun səbəbini açıqlasam, sən əməl edəcəksənmi? Əli Rəhiməhullah buyuruc: "Ey vallahi. Hə vallahidir." Və bu zaman Vaki Rəhiməhullah dir çuna tərkül məasi asillikləri tərk eləmək yəni Allaha olmamaq. Deyir, asi olmamaq və vallahi deyir mən raəitu anfa lil hifz min tərkül məasi vaqi'an dis deyir Əliyə deyir ki Əliyə vallahi and olsun Allah'a günahları tərk etmək kimi hifzə faydalı olan ikinci bir şey görmədim deyir günahları tərk etmək kimi İffət gücülənməsinə ikinci bir səbəb görmədim. Və Allah təbarak və tə taala istərim ki, bizm hər birimizi günahdan qorusun. Bəzən insan elə fikirləşir ki, artıq hidayət olmandan sonra azmaq deyilen bir şey yoxdur. Və hidayət olmandan sonra hidayəti, yəni bu naiməti möhkəmləndirmək olmur. Və bu çox yanlış fikirdir. Şeyxülislam Əbül-İntəmin mərhumullah Buyurur ki, insanların hidayət nemətinə olan ehtiyacı, yəni doğru yola, hidayət yəni doğru yol, doğru yola olan ehtiyacı ruziyə və köməyə ruziyə və köməyə olan ehtiyacından müqayisə olunmayacaq dərəcədə böyükdür. Yəni var insanların ruziyə, yeməyə içməyə və ya köməyə olan ehtiyacları var hidayət Neymətinə olan ehtiyacı. Ümmetimə Rəhiməlla buyurur ki, bunlar müqayisə olunmayacaq dərəcədə böyükdür. Yəni bunun bunu olan ehtiyacın, hidayət nemətinə olan ehtiyacın daha böyükdür. Ona görə hər birimiz, hətta Peyğəmbər sallallahu əleyhi və səlləm də bütün möminlər namazda Fatiha surəsində dua edərik: "Allahdan istəyirik, inətinə, inətinə sıratəlmüstəqim. Bizi düz yolu yola yönəlt." Yəni sual çıxsa ki, necə olur ki, artıq sən hidayət olundandan sonra dua edirsən ki, bizi doğru yola yönəlt. Yəni bu demək idi ki, yəni sən hidayətdə olanda artıq Allahdan hidayət istəyirsənsə, yəni hidayətdə kamil olmağı, yəni kamilliyə doğru dua edirsən Allah'a. Sabitliyi istəyirsən. E, İndinə səratan müstəqim bizi doğru yola yönəlt. Yəni bizi doğru yolda davamlılıq, bizi doğru yolda kamil et, Naqisliklərimi, naqisliklərimizi, naqisliklərimizi ört, kamilləşdir. Ana yəni, putvanın mənası odur. Ona görə insan daima, yəni Allahdan hidayətinin artmasını istəməlidir. Nə badə yəni şeytan vəsvəsə etsin ki və sən də dalınca gedəsən ki, artıq hidayət onlandıqdan sonra azmaq deyilən bir şey yoxdur. Nə muzu billah min zəlik. İnsan, nə xüsusən mömin daima gözəl niyyət etməlidir. Niyyəti həmişə xeyr olmalıdır. Çox mühümdür. Yəni hətta sən əmələ çatmasan belə sözün və əməlin, yəni söz və əməl baxımından gözəl niyyətdə olmalısan. Yəni sabahlayanda ə, axşam üçün gözəl niyyətdə, xeyr niyyətləri elə. Və axşamlayanda sabah üçün ə, yəni sabah nə edəcəksən, artıq niyyətlərin axşamdan salih olsun. Yəni itaat, xeyr niyyətləri olsun. Vallahi Allah Taala sənin qəlbinə baxsa və görsək ki, axşamdan sən sabah üçün niyyətlər eləmisən xeyir aməllər üçün, sən o əməli qalxıb edə bilməsən də, o əmələ müvəffəq olmasan da, ya yəni işin çıxsa və s., nəsa problem olsa, o əmələ gedib çata bilməsən də, axşamdan etdiyin niyyət üçün Allah Taala sənə o niyyətə görə savab verəcək. Ona görə bu çox mühümdür, bu Allahın rəhmətidir möminlərə. İnsan niyyəti ilə savab alır. Niyyəti ilə savab alır və bu onu göstərir ki, daima biz Xeyirə niyyət eləməli. İmam Əhmədin oğlu bir gün atasına deyir ki: "Əusini ya abati, ey atazam mənə vasiyyət elə." İmam Əhmədə deyir: "Oğlum." İmam Əhməd Rəhiməllah öz oğluna vasiyyətlərindən eləyir ki, buyurur ki ona: "Ya buney, ey oğlum, sən dəir həmişə xeyirə niyyət elə. Xeyir etməyə niyyət elə." Sonra deyici Rahiməhullah öz oğluna nə qədər ki xeyirə niyyət eləyəcəksən, sən həmişə xeyir içində olacaqsan. Nə qədər xeyirə niyyət eləyəcəksən, sən bir o qədər xeyir içində olacaqsan. Bu həqiqət də, bu həqiqət də haqqdır. Yəni bu elədir, insan daim xeyirə niyyət eləməlidir, hətta ona çatmasa belə. Nə qədər xeyirə niyyət etsən, həmişə xeyir içindəsən əhatədə. Ona görə insan arzulamalıdır, niyyət etməlidir, daha doğrusu Yəni böyüyəndə alim olsun, müsəlmanlara fayda versin, yəni ümmət üçün çalışsın. Yəni sən bunu gedib çatmasan da niyyətli olmalısan. Və məsəl üçün öz övladın üçün, öz oğlun üçün daima niyyət indi hal-hazırda bu gün niyyətin olmalıdır ki, mən onu böyüdəndə oxudum, yəni ümmətə xeyir verən qullardan olsun, yəni alim olsun, elmi ahli olsun. Sən indidən niyyət edib səbəb almazsən, hətta o böyüyəndə o olmasa belə. Və insan ona görə Allahın rəhmətidir bizə. Yəni savab qazanmaq üçün niyyətimizə görə savab alırıq, inşallah. Ona görə kim ki xeyirə niyyət edir, o daim xeyir içindədir və Allah təbarak və teala istərim ki, bizim hər birimizi islah etsin. Bismillahir-rahmanir-rahim. Elhamdülillahi rəbbil-alamin, hamdan kəsiran tayyiban mubarakan fi. Allahumma salli ve ve Muhammad, və sallim və barik alə abdika və rasulika Muhammad və alə alihi və sahbihi əcməin əmmə ba'd. Allah Təbarak və təala hər hansı bir quluna xeyir istəsə, onda iki şey ram edir. Allah təbaraka və təala hər hansı bir quluna xeyir istəsə, onda iki şey ram edir. Yəni o insanda iki şey olur. Və bu iki şeyə görə bilinir ki, Allah Taala o quluna xeyir istəyir. O insan yəni birincisi hansıdır? O insan Kiməsə rəhəm edəndə Allahın rəhmətini xatırlayır. Allahın rəhmətini xatırlayır və bu həmən kimsəyə daha çox rəhm göstərməyə səbəb olur. Yəni fikirləşir ki, buna daha çox rəhəm edim, ola bilsin ki, Allah Taala mənə rəhm etsin. Çünki peyğəmbərim sallallahu alayhi və sallam buyurur ki, innamə Yarhamullahu min ibadihi ar-rahama. Allah Taala qullarından rəhimli bəndələrinə rəhmləyəcək. Allah qullarının içərisində rəhimli olanlara rəhmləyəcək. Bu ilk, yəni bu birincisidir. Allah Taala kimə xeyir istəsə, bunu onlara verir. İkincisi nədir? İkincisi bunun müqabilidir. Yəni intiqam alanda. Yəni Kiməsə əziyyət vermək istəyəndə, sən, kiməsə əziyyət vermək istəyəndə, kiməsə zərər vermək istəyəndə, kiməsə öz gücünü, qüdrətini göstərmək istəyəndə xatırlıırsan ki, Allahın əzabı, onun intiqam alması daha şiddətlidir. Vallahi qardaşlar, səni, yəni bunu xatırlamağın həmin an mane olacaq ki, kiməsə güc gələsən. Mane oğac sənə. Yəni kiməsə əziyyət verəsən və s. Çünki dəqiq bilirsən ki, yəni sən Allahla qarşılaşacaqsan və sənin gücün Allahın qüdrətinin yanında heç nədir. Sənin gücün Allahın qüdrətinin yanında heç nədir. Və bu iki şey qardaşlar, Allah təbāraka və təala hər hansı bir quluna xeyir istəyəndə bu iki şeyi ona rəhm edir. Və Allah təbāraka və təala nəsərim ki, bizi öz rəhmətindən məhrum etməsin.